Dostlar, çok xahiş edirəm. Mən sizin vaxtınızı bugün çok almayacağım. Buradan o yana bu cevapta Lavrov'un bir sözü var. Mən bunu məxsus olarak İlham Əliyev, hörmətli bizim prezidentimizin diqqətinə çatdırmaq istəyirəm. İstəyirəm ki, prezident aparatında olanlar, bizim Xarici İşlər Nazirliyimiz diqqətlə qulaq assınlar və mütləq zəng eləsin bizim Xarici İşlər Nazirimiz Lavrova. Prezidenti danışsın Putin'le, mütləq bu məsələlərə irad bildirilməlidir dostlar. İrad bildirilməlidir ki, növbəti qarşıdurmaya siz zəmin hazırlamayın. Nədir məsələ, indi deyəcəm. Diqqətlə qulaq asın. А созидать придется в Карабахе немало. Отмечу лишь необходимость рассмотрения всех статусных вопросов. Стоп, эштей, дослан. Штамет чух лазым гелезей. Ну и перешла в какое-то созидательное русло. А созидать придется в Карабахе немало. Отмечу лишь необходимость рассмотрение всех статусных вопросов, прежде всего, с точки зрения обеспечения прав этноконфессиональных групп, которые там проживали и которые там проживают сейчас. Eşitdiniz dostlar, bəsdir. Eşitdiniz bunu. Mən istəyirəm, Lavrovun bu dediği söz var, bu Azərbaycan Prezidenti İlham Əliyevin yalan danışdığını sübut edir. Diqqətən fikir verin ha. Mən demirəm ha, prezident yalan danışır. Yox. Lavrovun deyirəm, burada bu bəyanatı var ha. Bunun bu bəyanatı İlham Əliyevin Azərbaycan xalqına və Putin'dən sənədə həmin gecə imzalayandan dərhal sonra bütün dünyanın gözü qabağında etdiyi açıq müraciətə tamamilə ziddir. Lavrov deyir ki, orada 5 il ilki müddətdir və bu da kifayət qədər məqsədə uyğun vaxtdır. Niyə? Çünki orada bizə çox iş görülməlidir və xüsusilə görülən işlərin arasında deyir, statusun iyi vaprosu, statusla bağlı məsələlər. Xüsusilə orada yaşayan güyə etnik nəyin statusu hazırlanmalı. Dostlar, mən bir Azərbaycan vətəndaşı kimi Azərbaycan arasında bundan sonra hər hansı bir muxtariyyətin olmasını istəmirəm. Mədəni muxtariyyətdən başqa, mədəni humanitar hüquqlardan başqa, heç bir xalqa üzr istəyirəm, heç bir xalqa zəhmət edənlər, inzibati muxtariyyət verilə bilməz. Mən bunun əleyhinəyəm. Sizləri də çağırıram məhz bu mövqədə durmağa, məhz bu mövqədən öncə etirazlarınızı bildirməyə, Lavrovun burada eşitdiyiniz indi bu sözü ki var, bu barədə hamı öz mövqəyini bildirməlidir. Prezident İlham Əliyevdən tələb olunmalıdır ki, mütləq danışsın Putin'le açıq şəkildə. Ki, qardaş, biz səninlə iki yarı söz danışmışıq. Sənəd imzalamışıq. Mən minlərlə şəhid vermişəm, suverenliyimi bərpa eləmişəm. Mən bu adamları ilə belə şəhid verməmişəm. Ki, erməni yenə gəlsin burada, muxtariyyəti əld eləsin. 50 ildən sonra yenə mənim gələcək nəsibə problem yaratsın. Burada mən bunu müraciət edirəm, İlham Əliyevə, xahiş edirəm. Bu məsələyə aydınlıq gətirilməlidir. Azərbaycan Xarici İşlər Nazirliyinə nota verilməlidir rəsmi olaraq. Çəkinmək lazım deyil. Siyasətdə hüzum lazımdır. Mövqe qoymaq lazımdır ortalığa. Adam həyatsızcasına Lavrov deyir ki, bizim orada status məsələlərimiz var gələcəkdə. Nə status? Erməniyə status veriləcəkdirsə, onda bu müharibə nə lazım? Bu qurbandan nə lazım? Anlamadım. Buna düşmədim. Deməli, mən ermənin nazına qozuna, daha çox qamarlamaq niyyətinə görə qurban paralarımı qurban verməliyəm. Görəndə ki, bacarmadı, təzdən hələ bir deyim, hə yaxşı, istədiyi o şey ala bilmədim məndən vaxtında. Mən bu vədə şəhid vermişəm, ev yox, o əsas istədiyi o verim. Nə danışsın, bu nə məndikdir belə? Fikrim satın edəmək istəyirəm. Əsən vətənilər, Ermənistanla biz nə müharibə edirik? Ermənistan açıq şəkildə bizim Qarabağ adlanan torpağın bir hissəsini almaq istəyirdi. İşğal eləmək istəyirdi, müxtəlif adına. Ki orada yaşayan ermənilərə muxtariyyət verildi, nə bilim, öz hüququnu təyin hüququ verildi və s. Bunun üçün 7 rayonumuzu tutmuşdular. Şərt qoydular ki, 7 rayonu bir şərtə verəcəyim ki sənə. Sən o Qarabağdakı o istəyir verəsən mənə xan kəndini. Düzdür mü? Diqqətlə qulaq asın, burada mən sizə bir şey edəcəm. Əslinə baxsanız, bu vəziyyətə gəlib çıxmada səbəb edirsiniz nədir? Soruşa bilərsiniz ki, nəyə görə razılaşa bilmirlər? Mən bilirəm ki, bizim vətəndaşların çoxu
problemi məhzın bilmir. Neçə illərdir əsən vətənlər Ermənistan tələb edir ki, Madrid prinsiplərindən bağlı kompleks yəni həll eləyək. Yəni eyni vaxtda siz bu birinci növbədə Qarabağa status verin, sonra biz həmin gündə torpaqları qaytaraq. Azərbaycan neçə illərdir deyir ki, xeyrə, əvvəl rayonları verəsindən qaytarasından, sonra baxacaq statusa. Neçə illərdir bunu da vaz gedir. Azərbaycan son vaxtlar güzəşt elədi ki, ebi yox, 5-in verin, sonra statusa baxa, sonra kim verərsiniz? Hətta buna da razı olmadılar ermənilər. Niyə? Mən də olsam razı olmazdım. Fikirləşirdilər ki, verərik 5 rayonu, qaydalar güclənirlər, sabah vəziyyət dəyişər, status verməzlər bizə. 7 rayonu verərik. Bunu eləmir, ona görə eləmirdilər. Ona görə gəldi müharibə oldu və ona görə 10 mindən çox əzizən vətənlər, öz dediklərinə görə 12-13 min deyirlər, hələ dəqiq rəqəm deyil onlarda, 12-13 min erməni balası öldü. O da insan, onun da anı doğub. Və mən də şəhid verdim. Mən niyə şəhid verdim? Ne üçün? Təkcə bu 7 rayonu azad eləmək üçün. Bəlkə mən razı idim ki, qan tökə-tökə torpağımı alandan sonra vəd vermişdim mən erməniyə ki, oradana muxtariyyət verəcəyəm, status verəcəyəm. Hə? Əsən vətənlər, mən çox xaşıq, millət bunu ayaq olmalıdır. Mən qatiyyən bəziləri kimi isə biləmirəm ki, bu məsələdə illəmə eləyib, xəyanət eləyib, bizi satırlar, neyli qatiyyən, belə isə biləmirəm, amma mən burada indidən xəbərdarlıq edirəm ki, bu şeylərə Azərbaycan hakimiyyəti vaxtında reaksiya versin. Dərhal reaksiya vermək lazım. Ne? Gözləmək olmaz qətiyyən. Bu adamın danışığındakı bir söz ki var, bu yenidən milli qarşıdurmanı qızışdırmaqdır, Lavrov qızışdırır. Fikir verin, status məsələləri. Növbəti müharibə hazırlayırlar. Bu yandan Paşinyan deyir ki, bu müvəqqət şeydir. O yandan Aritoyan, nədir o Aritoyan baş terrorçu? Deyir ki, biz Ermənistanla birləşməliyik. Hələ hər şey qabaqdadır, bitməyib. Birə çıxır bunlar, ruslar göbcə tələ qururlar burada. Burada Lavrov nə demək istəyir? Hansı status öbək edir? Əgər mən şəhid verib, qan töküb, torpağını almışamsa, mən sənin qanunuzu tələbova cavab verməliyəm, onu mən əməl edəcəkdirmsə, qanı tökürdüm, hə? Kimsə də demək istəyirəm.